zamanlarda əminəm ki, hər kəsi bir sual narahat edir. Yaşadığım mənzil və ya bina nə dərəcədə təhlükəsizdir? Xarici faktorlardan, atmosferin təsirindən, rütubət və yanğından qorunurmu? Bu sualların cavabını tapmaq üçün sizlə montalama prosesi barəsində danışmaq istəyirəm. Montalama nə üçün vacibdir? Effektiv xarici istilik izolyasiya sistemi divarların istiliyə və soyuğa davamlılıq xüsusiyyətini artırır. Nəticədə binaların daxilində sabit hava temperaturu saxlanılır və enerjiyə kifayət qədər qənaət edilir. Bina örtük sistemləri qar, yağış və s. kimi atmosfer təsirlərindən qoruyaraq binanın ömrünü uzadır. Xarici örtük sistemləri fasaddakı çatların və zədələrin qarşısını alır. Xarici örtük sistemləri divarlarda olan dəmir parçalarını qorumaqla korroziyanın yaranmasının qarşısını alır. Bu da sağlam bina deməkdir. Həmçinin nəm və kifin yaranmasının da qarşısını alır və su keçirməzdir. Örtük sistemlərində istifadə olunan materiallar yanmayan olduğundan yanğın izolyasiyası funksiyasında daşıyır. Montalama izolyasiya sistemi iki əsas hissədən ibarətdir. 1. Binaları isti və soyuqdan qorumaq. 2. Estetik dekorativ görünüşü təmin edir. İlk etap EpoContact ilə başlayır. EpoContact kimyəvi reaksiyaların qarşısını almaq və möhkəm bir səth əldə etmək üçün hazırlanmış mükəmməl astardır. Prosedurdan əvvəl səthdə olan nahamarlıqları aradan qaldırmaq və EpoSement Y40 səthə daha yaxşı yapışmasını təmin etmək üçün EpoContact məhlulunu rulo vasitəsilə çəkilir. Daş yunun səthə yapışması üçün daş yunun arxasına xüsusi sement əsaslı EpoSement Y40 yapışdırıcısı çəkilir və divara yapışdırılır. Daş yunun səthə yapışdırıldıqdan sonra bərkidilməsi üçün xüsusi dupl mismar vurulur. Yenidən EpoSystem S40 yapışdırıcısının daş yunun üzərinə çəkilir və xüsusi torlar yapışdırılır. Xüsusi torun yapışdırılması gələcəkdə baş verə biləcəyi ehtimalı olan mikroçatların və yaxud çatların qarşısını almaqdan ötürüdür. Xüsusi torun üzərində EpoSement S40 son suvaq materialı çəkilir. Bu materialın tərkibində şüşə liflər olduğundan çatlamanın qarşısını alır və səthə düzlük verir. Mövcud olan səthin üzərinə EpoDecotex dekorativ suvağın vurulması. Dekorativ suvaq adından göründüyü kimi səthə xüsusi bəzək verir. Bu, bəzən istənilən formada usta tərəfindən səthə tədbiq edilir. Bir neçə növünü sadalamaq olar. Qarışıq formada, yağış formasında üfüqi və şaqul istiqamətlərdə. Penguin Penakril Astar qat boyanın vurulması. Bu boya akrilik tərkibli boyadır. Bu boya mat yarı parlaq və parlaq ola bilər. Akrilik əsaslıdır. Günəş şualarına və rütubətdə çox dayanıqlıdır. Solmayan və uzun müddətli su əsaslı saf akrilik boyadır. EpoKimya hər zaman sizin və ailənizin təhlükəsini düşünür. Bizimlə həm büdcəniz, həm də sağlamlığınız etibarlı əllərdədir.